Belki de bu parkı süpürmək onun üçün sadece bir bəhanət. Hələ də ümid edir ki, o bir gün qayıdacaq. Hər gün bu parkı süpürməklə xoşbəxt olur. Onlar üçün xatirəsi olan bu parkı təmiz saxlamaqla ümidlərini də qoruyur. Belki de eşitsəydi ki, o gəlir, ömrünün bundan sonraki bütün illərini o bir neçə saniyə üçün qurban edərdi. Yəqin ki, onu da ifadə edən bir şeir var. Bəs görəsən onun ürəyindən nələr keçir? Eşitsəm gəlirsən, dönərəm yelə. Öpərəm mübarək qədəmlərini, içərəm bənövşə kefriklərindən asılan mirvari şəbnəmlərini. Öpərəm mübarək qədəmlərini. Eşitsəm gəlirsən, uçaram inan, pembe bulutlarla kucaklaşaram. Açaram köksümü yedi iqlimə, deli çaylar kimi coşup daşaram. Pembe bulutlarla kucaklaşaram. Sen elə bir gülsən ki ömür bağımda, səni göz yaşından besləmişəm mən. Qönçə bağlamısan göz qabağımda, səni dan yerindən istəmişəm mən. Səni göz yaşından bəsləmişəm mən. Eşitsəm gəlirsən, çıxaram yola, bütün yollar boyu güllər əkərəm. İkimiz bir qərddə yaşayaq deyə, sənə qəlbim boyda bir ev tikərəm. Bütün yollar boyu güllər əkərəm. Mən evəm, sən mənim oducağımsan. Bağbanam, sən mənim barlı bağımsan. Mən dağ bulağıyam, sən bulaqlı dağ. Dünyada ən böyük ocağımsan. Ürəyim o qədər yanıqlıdır ki, istərəm qanatlı bir quşudur. Sənin tellərinə düzülmək üçün yağışa, zümrüdə, daş-qaşa dönür. İstərəm qanatlı bir quşudur. Gülşadla, qatarla, ya baharla gəl. Hər bir qədəmini könlüm izləyir. Yüz milyon dalgalarla gəl. Səni sahildə bir qaya gözləyir. Hər bir qədəmini könlüm